Bir kəmər, bir yol beynəlxalq əməkdaşlıq forumunda iştirak üçün Çində səfərdə olan Baş Prokuror Kamran Əliyev Pekində bir sıra görüşlər keçirib. Çinin Baş Prokuroru Yin Yonla görüş zamanı hüquqi və institusional əməkdaşlığın genişləndirilməsi perspektivləri müzakirə edilib. Əməkdaşlıq haqqında memorandumun imzalanması barədə razılığa gəlinib. Baş Prokuror Kamran Əliyev Özbekistan, Malayziya, Pakistan, Qazaxıstan, Belarus, Argentina, Kamboca, Misir və digər ölkələrdən olan həmkarları ilə də görüşlər keçirib. Bir sıra məsələlər, xüsusən antikorrupsiya sahəsində əməkdaşlıq müzakirə olunub. Çinin Global Bir Yol, Bir Kəmər adlı təşəbbüsü çərçivəsində Şəffaf və Təmiz İpək Yolu adlı tematik forumu keçirilmişdir. Burada bir çox ölkələrdən korrupsiya qarşı mübarizə qurumlarının rəhbərləri, eyni zamanda nüfuzlu beynəlxalq təşkilatların və böyük şirkətlərin rəhbərləri iştirak edirdi. Forumun plenar sesiyasında Baş Prokuror çıxış edərək, ölkə başçısının siyasi iradəsinə uyğun olaraq, ölkəmizdə korrupsiya və rüşvət xorluğuna qarşı mübarizədə əldə olunmuş nəticələr, nailiyyətlər və qarşıda duran məqsədlər haqqında forum iştirakçıları məlumatlandırılmışdır.